Sənə ayıb olsun, ay bala. Ayıb olsun sənə. Utan xəcalət çəkginən. Ayıbdır, doğrudan ayıbdır. Ayıbdır, ay bala. Ayıbdır. Yığışın özünüzə tərbiyəviz, qanacağınız olsun. Bu nə tərbiyə verməkdir? Bu nə bala, bu nə də? Bu nə hərəkətdir? Bu nə deməkdir? O nə deməkdir? Mən bilmirəm də nə deməkdir. Və mən də deyirəm ki, bunun qarşısını kimsə almalıdır, yoxsa biz yəni bu qədər aciz olduq Aa, ki, sizdən mən xahiş edirəm. Bax, mən buradan sizdən xahiş edirəm. Onların heç birini efirə buraxmayın, ay kişi. Deməli, biz bu yaşa gəlib çatmışıq. Bu boyda eşqlə, sevgi ilə zulüm çəkmişik, zillət çəkmişik. Bayaq bacı deyir. Ona görə gəlmişik ki, kiminsə nəyinsə bizə belə yedizdirməli. Bu nə Yəni, hamı deməkdir? bəyənməlidirmi o qadını? Niyə bəyənməliyik ki biz onu? Yox da bir də Kəmalə özü də başa düşür ki, o Mən buradan səhv deyil. bütün televiziya rəhbərlərinə deyirəm. Əgər bizim sənətimizə bir damcı hörmət edirsinizsə, əgər bizə bir balaca hörmətiniz varsa, biz də sizə görə dururuq, tezləndən yuxumuza haram qatırıq, xəstə bilmirik.